Hamının bayramı mübarək, xontaları bu bayramda rəngli yumurtalar bəzəyir. Onu necə hazırlamaq olar? Marketdə satılan yumurta boyası var və onun içərisində 5 rəng boyaq olur. Onu hazırlamaq üçün qablara 1 stəkan qaynar su əlavə edirik, boyaqlardan 1 paket əlavə edirik və üzərinə 1 çay qaşığı sirkə əlavə edib qarışdırırıq. Ondan sonra isə hazır qaynatdığımız yumurtaları bunların içərisinə salırıq, hər tərəfini boyuyuruq. 2-3 dəqiqəyə hazır olur bir yumurtanın boyanması və yumurtalara boyadıqdan sonra quru salfetin üzərinə qoyuruq, qurusun tam şəkildə. Ondan sonra isə əgər üzərinin parlaq olmasını istəyirsinizsə, yağ ilə onun üzərinə çəkmək olar. Kis vasitəsilə də eləyə bilərsiniz və yaxud da ki, barmağınızla da cüzi yağla onun üzərindən keçdikdə parlaqlığı əldə edəcəksiniz və artıq rəngli yumurtalarımız hazır olur.